Hörmətli cənab nazir, hörmətli media nümayəndələri. Gospodin predstavnici štampe, dami i gospodo. İlk növbədə mən Serbiya Respublikasının müdafiə nazirinə və onun heyətinə səmimi qəbula görə minnətdarımı bildirirəm. Želim da izrazim zahvalnost gospodinu ministru Republike Srbije na njegovom gostoprimstvu. İlk dəqiqələrdə mən gözəl dövləti çox səmimi və gözəl insanlarla rastlaşdım. I skoro odmah sam zapazio da se nalazim u nevjerovatno divnoj zemlji. Serbiya ilə Azərbaycan Respublikasının arasında əməkdaşlıq çox sürətlə inkişaf edir. Hörmətli nazir qeyd elədi ki, bizim Saradnja između Azerbejdžana i Republike Srbije se značajno intenzivno razvija, a također to je i dokaz prošlogodišnje posete našeg vašeg predsjednika gospodina Nikolića i sastanka sa predsjednikom Azerbejdžana gospodinom Alijevim. Ve devlet arası emektaşlıkta herbi sayede de en mühim istikametlerden biri. Herbi sayede de emektaşlık çok önemlidir. I zaista mislim i želim da kažem da je vojna saradnja između dve države veoma važna. Biz bugün sizin karşınızda bu herbi sahada emektaşlığın protokollerini imzaladık. I također možemo da kažemo da smo ispred vas, vi ste danas videli da smo potpisali sporazum o međunarodnoj saradnji u oblasti odbrane. Əməkdaşlığın əsas istiqamətli, hörmətli nazir burada qeyd elədi, təkrarlamaq istəmirəm. Kao što je gospodin ministar rekao, naša saradnja u oblasti odbrane je dobra, ali će se također i nastaviti i razvijati. Xüsusi qeyd etmək istəyirəm ki, Azərbaycan Respublikası Serbiyanın ərazi bütövlüyünü dəstəkləyir və Serbiyanın Azərbaycan ərazi bütövlüyünü dəstəkləməsinə yüksək qiymət verir. Također želim da izrazim da Republika Azerbejdžan potpuno podržava Srbiju i u njenim naporima za potpunim integritetom i suverenitetom zemlje, kao i da želim da se zahvalim jer Republika Srbija na isti način podržava Republiku Azerbejdžan. Hem Serbia hem Azerbaycan Respublikası separatçılıktan eziyet çekir. Both Serbia and Azerbaijan suffer from separatism. Jer i Srbija i Azerbejdžan pate od separatizma. Bu Kosovo problemidir, bu Dağlıq Qarabağ problemidir. Jedan problem je Kosovo, a drugi problem je Nagorno Karabah. Ona göre de bizim emektaşlığımız Zbog toga je naša saradnja İki dövlətin silahlı qüvvələrin inkişafına töhfə verəcək. Zbog toga ova naša saradnja će doprineti razvijenju čitave saradnje i razvijenju odnosa između naših oruženih snaga. Hansı işlər ilk növbədə görüləcək, hörmətli nazir burada qeyd elədi. Mən təkrarlamıram. Gospodin ministar je već rekao koje će se faze razvijati i koja će biti prva faza ovog našeg ugovora. Ali men de öz tarafımdan qeyd edirəm ki, çox önəmli məsələlərdə biz əməkdaşlıq edəcəyik. Ali također mogu da kažem da osim sporazuma mi ćemo sarađivati i u mnogim drugim oblastima. Hörmətli nazir qeyd elədi ki, səfər yüksək səviyyədə təşkil olunubdu. Mən həm baş nazirin birinci maveni ilə, həm prezidentlə də görüşüm olacaq. Gospodin ministar je također nagovestio da je moj program posete veoma sabijen, izbijen, ali želim da kažem da mi je izuzetno drago da ću imati sastanak sa prvim potpredsednikom vlade, gospodinom Vučićem, kao i sa predsednikom Republike Srbije, gospodinom Nikolićem. Ona göre de bu yüksek seviyede bizim seferimizin teşkiline göre ben Canap Nazire, hürmetli prezidente ve hürmetli başnazir muavine öz minnettarımı bildiririm. A također želim da se zahvalim na izuzetnom programu posete prvog gospodinu ministru odbrane, zatim prvom potpredsedniku vlade, također i predsedniku Republike Srbije. I
Ja teşekkür ederim. Thank you for your attention. Hvala vam na vašoj pažnji.